نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد محترم müslümanlar önce özüme sonra size Allah'tan ona yaraşar şekilde korkmayı tövsiye ederim. Allah azze ve celle Kur'an-ı Kerim'de Ali İmran suresinde müminlere emrederek buyurur ki: "Ya eyyuhellezine amenu ttakullaha hakka tuqatihi." Ey iman getirenler, ey Allah'a inanırım diyenler, ey Allah korkusunu iddia edenler, ona yaraşar şekilde korkun Allah'tan. Bir insanın aziz kardeşlerim Allah'tan korkuram kelimesini diliyle ifade etmesi kifayet değil. Ta onu emelleriyle ispat etmedikçe. Allah Azze ve Celle bu hitabın arkasından buyurur ki: "Vela temutunna illa ve entum muslimun." Ve imanlı olarak yaşayın ki Müslüman olarak iman üzere can verebilirsiniz. Aziz kardeşler, bir insanın, bu hayatta yaşayan bir insanın en tehlikeli anı günaha düştüğü andır. Bir Müslümanın bu dünyada en tehlikeli anı Allah'ın koyduğu haddi aştığı andır. Hayatta insanın başına gelen bütün dertler, bütün gemler, bütün musibetler, bütün sıkıntılar, bütün dertlerin hamısı insan Allah koyduğu haddi aştığına göredir. Bugünkü hutbemiz Allah-u Teala'nın izniyle insanların günaha düşme sebeplerini beyan eden 10 önemli sebebe tokunacağım. Neye göre insanlar Allah'ın koyduğu haddleri aşırlar? Bu sualı cevaplandıracağım. Neye göre insanlar Allah'ı unutup da asiliklere yol verirler? Bunun sebeplerine dokunacağım. Neye göre insanlar bugünkü günde ekser insanların malı, pulu, evi, eşiği, maşını olduğu halde hayatta bedbeht hayat yaşıyor? Bu sualı cevaplandırmaya çalışacağım. Aziz kardeşlerim, mühterem Müslümanlar, insanın günaha düşmesinin, Allah koyduğu haddin aşmasının ilk sebebi bir insanın hayatta geliş hedefini, bir insan hayatta oluş məqsədini unutmasıdır. Umumi insanların halına baksak görürük ki, bəzi insanlardan soruşanda ki, sən nəyə görə bu hayatta yaşayırsan, nəyə görə yemək yeyirsən, nəyə görə içmək içirsən, bu dünyada yerməyin məqsədi nədir? Deyil ki, dünyanı kazanmak. Dünyanı elde etmək. Pul kazanmak, yemek ve içmek, sonra ölüp gitmek. Aziz kardeşlerim, Allah Azze ve Celle yeryüzünde tek insanı yaratmayıp bir varlık olarak insanların istifade etmeyi için Rabbim başka mahluklar da yaradı. Bir türlü sürünenler var. Bir türlü iki ayaklı kanatlılar var. Bir türlü bir neçen öp havada uçan kanatlılar var, dört ayaklı hayvanlar var, denizde balıklar var. Onların hamısı Allah'ın yarattığı mahluklardan biridir. Onlar da baksan, eyni bazı insanların düşündüğü hedef üzere yaşayırlar. Onlar da yiyirler, onlar da içirler,
Onlar da yatırlar, onlar da evlenirler, onlardan da töremeler olur. Eğer bir insan ele ancak yemek, içmek, yatmak, evlenmek, sonra ölüp gitmek için, bu hedef için dünyada olduğunu düşünürse, eğer bu insanla o sürünenin, havada uçanın, denizde gezenin, dört ayaklı hayvanın arasında ne fark olur? Fark olmaz. Ona göre Allah Azze ve Celle insanda şuur yaradı. İnsanda düşünme tarzı yaradı. İnsanda ibret almak ve hayattan numune götürmek hissiyatı yaradı. Allah Azze ve Celle asıl insanın dünyaya geliş maksadını Zariyat suresinin 56. ayasında bizlere bildirmiştir. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا الْيَعْبُدُونَ Ben cinleri ve insanları yarattım ki, halk ettim ki, bu dünyaya getirdim ki, mene ibadet etsinler. Mene ibadette tekilesinler. İbadetin her hansı bir növünü menden başkasına sərf etmesinler. Bazı insanlar, aziz kardeşlerim, bu hayatta tamamıyla hedefsiz yaşayır. Hiçbir kabağında arzusu, hedefi, məqsədi yoktur. Sadece yaşayır. Hiç özü de bilmir ki, niye bu hayatta yaşayır, niye, ne için gelir? Ona göre aziz kardeşlerim, bir insan dünyaya geliş məqsədini unudarsa, o insan günahlar etmeye cesaret kazanır. Cesaret görür günahlar etmeye, çünkü geliş məqsədini bilmir. Ona göre bir insan bilenden sonra ki, onu Allah Azza ve Celle yoktan xəlq eləyir, onun gözüne ışık, diline danışma kabiliyeti, onu böyüdüb Allah Teala boya başa çatdırıb ve Allah Teala onun hissetmediği yerden ona rızqlar verir. O insan bunu bildikten sonra onu xalq edənin karşısında asi olmaqdan utanır. Bizden birimiz necə olarız? Bir övladını böyütkinə, sən yemə ona yedir, yanında dur ginə, xəstələnəndə apar xəstəxanalara, böyüt boya başa çatdır, boya başa çatandan sonra səndə heç bir fəzilət görməsin. Səni inkar etsin. Mənə heç nə etməmişsən desin. Bütün sənin əmrlərinə qarşı çıxsın. Belə övlada qarşı, belə bir böyütdüyün insana qarşı səndəki hisslər necə olar, qardaşlar? Sizdəki hisslər necə olar? Bu bir məsəl idi ki, Allah-u Teala bizdən öncəki peyğəmbərlərə bu məsəl ümmətlərinə çəkmələrini istəmişdir. Xüsusən də İsa aleyhisselamdan Bəni İsrailə. Bəzi insanlar dünyaya gələrkən, körpə bir uşaq olarkən o günlərini unudur. Sənin ağzında diş yox idi. Sən yeriyə bilmirdin, danışa bilmirdin. Hətta belə özünü idarə edə bilmirdin. Allah Azza ve Celle sənə güc verir, sənə qüvvə verir. Yeməyin dadını dadmağın üçün, yeməyi loxmanı qırmağın üçün dişinə, Allah da ağzına diş verir. Danışa biləsən, içindəki iradələrini başqalarına anlata biləsən deyə Allah sənə danışma qabiliyyəti verir. Allah səni o lallardan etmir. Sənin danışmağını istəyir. Allah Taala səni kör də yarada bilərdi. Heç kim görə bilməzdi. Tək gözü də yarada bilərdi. Amma Rabbim sənə iki göz verir. Qulaq verib eşidirsən, həyatdan həzz alırsan, bunu verən Allaha qarşından körlük etmək olmaz. Allah Azza ve Celle insana bu hayatta mühlet verir. Ki dərk edib anlayasan, kimliğini biləsən. Əsl Allah'ı tanıyan insanlar, hayatta kimliğini bilen insanlardır. Möhterem kardeşler, ikinci səbəb, insanların günaha yol verməyinə, günaha düşmələrinə, ikinci səbəb, Allah'a olan imanlarının zəifliyidir. Allah'a zəif inanırlar. Allah'ı gerçekten tanımırlar. Çünkü ağıllı insanların biri deyir ki, Mən kâne a'rafu billahi, akşa lehu. Kim Allah'ı çok tanıyarsa, o insan Allah'tan daha çok korkar. O zaman helal hardadır kardeşler, Allah'ı tanımakta. İnsanlar Allah'ı tanıyabilmir. Ne için? Çünkü o kadar gafletle yaşayıblar ki, o kadar Allah'ın emirlerinden uzak yaşayıblar ki, o kadar şeytan onları öz toruna salarak boğazlarını boğub ki, insanlar Allah'ı tanıyabilmirler. Ona göre, Müslüman çalışmalıdır Allah'ı yaxşı tanısın.
Ne kadar Allah'a çok tanısa insan o kadar mükemmel hayat yaşıyor. O kadar insan huzur içinde yaşıyor. O kadar için insan hoşbaktlığı dadı ve günahlardan uzak olur. Peygamber sallallahu aleyhi ve sellem buyurur. La yu'minu ahadukum hatta yakunu havahu teba'an lima ci'tu bihi. Sizden biriniz iman etmiş olmaz. Allah'a hakiki şekilde iman etmiş olmaz. Allah'a hakiki şekilde kulluk etmiş olmaz. Ta öz isteklerini ben getirdiğim şeriyete tabi etmedikçe. Neyi gösterir kardeşler? İnsanın imanı zayıf olduğu zaman öz nefsine ibadet eder insan. Öz isteklerinin peşinde köle olur insan. Şeytanın kabağında diz çökür insan. Eğer masum, günahtan uzak durmak isteyirsense imanını yükselt ki hatta seni o imanın korusun şeytanın kabağında diz çökmekten. Ve bütün işlerini Resulullah getirdiği şeriyete tabi edesen hatta hayatta huzur, ahirette hoşbaxt olasan. İnsan aziz kardeşlerim, imanı zayıf olduysa asi olduğu zaman Allah'ı görür. İnsan asi olduysa asilik ettiği zaman Allah'ı görür. Allah onu görür diye bu hissiyeti unudur. Ne itaatin sahabını düşünebilmir, ne ettiği günahın ahirette ne cezalar, ettiği günah sebebiyle ahirette ne cür cezalarla karşılaşacak, ne onu düşünebilmir. Neyi düşünür sadece? Ancak ettiği günahtan alacağı lezzeti. İnsan bu cür, bu şekilde kör olur. Bazı adamlar, aziz kardeşlerim, günah eden insanları teleye düşen kuşlara benzedir. Çünkü bazen tele kururlar, telenin içinde kuşa yem koyurlar. Kuş o yemi götmeye gidince o yemeğin lezzetinden başka şey düşünebilmir. Halbuki yazık bilmir ki onun helaki ele orada olacak. Günahkar insan da beledir. Günah ettiği zaman tehlikenin orada olacağını hisselemir. Ve onu elde etmek için telesir, el helaki de insanın orada olur. Aziz kardeşlerim, mühterem Müslümanlar, üçüncü sebep, insanların günahlara düşmesinin üçüncü sebebi, insanların Allah'ı az tanımaları ve Allah'ın emirlerinden ve qadağanlarından haberdar olmamaları, haberdarsızlıkları, ve Allah Azza ve Celle'nin emirlerine koyduğu mükafatı bilmemeleri veyahut da Allah-u Teala'ya asi çıkmağın ne kadar cezasının şiddetli olmağından gafil olmaları. Bu mühterem kardeşler, Peygamber sallallahu aleyhi ve sellem'in birçok hadislerinde subut olmuştur. Peygamber sallallahu aleyhi ve sellem insanlara haber verir ki, zaman geçtikçe her geçen yıl özünden evvelki ilden daha şerli olacak. Kıyamet gününe taraf insanlar gittikçe, zaman kıyamet gününe taraf gittikçe, yeryüzünde imansızlık, Allah'a karşı itaatsizlik, fitne fesat yeryüzünde çoğalacaktır. Resulullah sallallahu aleyhi ve sellem, Allah'ı az tanıyanların ne kadar yeryüzünde fitne fesat töretmelerini onların Allah'ı tanımamaklarına bağlayır. Hadiste gelir, Peygamber sallallahu aleyhi ve sellem buyurur, İnne min eşratis sa'ati en yurfa'al ilm ve yazharal cehl ve yuşrabal kamr ve yüzne. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, kıyamet gününe yakın insanlarda cehalet çoğalacak, savat azalacak, insanlar Allah azze ve celle'ni ona layık şekilinde tanımayacaklar ve bu ucbatından da yeryüzünde fesat çoğalacak. Ve böyle olduğu halde insanlar utanmadan, haya etmeden içki içecekler. Ve haya etmeden, utanmadan fahişeli eleyip zinakarlık edecekler. Bu yeryüzünde aziz kardeşlerim bakın, Allah Azze ve Celle içki içmeyi, Allah Azze ve Celle zina etmeyi, oğurluk etmeyi, hayanet etmeyi, yalan danışmayı ve selam yemeyi, gaybet etmeyi, nemmamlığı birçok haramlar etmiştir ki içtimaiyet arasında emin amanlık temin olunsun. Lakin insanlar Allah'ın emirlerini kırağa atınca, bu günahları edince insanlar arasında fitne fesat ve edavet ve düşmançılık çoğalır.
Bunun səbəbi nədir? Cahillikdir. Bunun səbəbi nədir, əziz qardaşlarım? Allahdan uzaq düşməkdir. Ona görə bugünkü gündə biz Peyğəmbər sallallahu aleyhi ve sellemin insanlar nəsihətindən uzaq düşdüyünə görə bu qədər fitnə fəsadın ortada izhar olduğu və yayıldığını hamımız görürük. Əvvəlki dönəmlərdə insanlar bəzən günah edirlərdi. Amma insanların arasında etməkdən utanırlardı heç olmasa. Görürdün ki, siqaret çəkir, amma gizlənib çəkir. Görürdün ki, biri fahişəlik eləyir, amma hər kəsdən uzaq durmağa çalışır. Görürdün ki, içki içir, amma cəmaatdan utanır. Amma bugünkü gündə insanlar etdikləri asiliklərlə fəxr eləyirlər. Bir insan cəmaatin içində ağzına siqaret qoyub, özündən böyüklərin yanında tüstülətməyi mədəniyyət və kişilikdən görür. Cavan oğlanın içib yolda arxların qırağında yatmağı kulturada mədəniyyətdən görür. Etdiyi zinalarla insanların içində danışaraq fəxr etməyini kişilikdən və namusdan görür. Halbuki bunların hamısı cahillikdən, şərəfsizlikdən, ağılsızlıqdan və səfihlikdən başqa bir şey deyil. Möhtərəm qardaşlar, həmçinin dördüncü səbəb, insanların günaha yol vermələrinin dördüncü səbəbi şeytanın vəsvəsəsidir. Əksər insanlar heç bilmir şeytan nədir. Şeytan kimdir? Şeytan haradadır? Əksər insanlar bunu bilmir. Min bir gecə kitablarında, nağıl kitablarında, yaşlı nənə babalarından nağıl olaraq dinləyiblər sadəcə bunu. Halbuki elə deyil. Allah Azzə və Cəllə bizlərə şeytanı vəsf edib Quran-ı Kərimdə İnnə şeytana ləkum aduvun fəttəxiduhu aduva. Şeytan həqiqətən sizin düşməninizdir. Onu özünüzə düşmən olaraq görün. Rasulullah sallallahu aleyhi və səlləm səhih hədisdə buyurur ki, həqiqətən şeytan insanda qan damarda dolaşan kimi insanın bədənində dolaşır. Və sənə çox zaman vəsvəsə verir. Böyük həqiqətləri sənə unutturur. Böyük həqiqətləri sənə unutturur. Nədir o böyük həqiqətlər, qardaşlar? Sənə cənnəti unutturur. Sənə cəhənnəmi unutturur. Sırat körpüsündə olacaq mövqeyi sənə unutturur. Qiyamət günü Allahın qarşısında durub, etdiyin bütün əməllərdən bir-bir üstündən keçmədən hesaba çəkiləcəyin günü səni unutturur. Arzular dolu bu həyatda yaşayacağın bir gündə ölüm gəlib səni aparacağı gün sənə unutturur. Şeytan sənə pislikləri gözəl göstərməyə çalışır. Səni yaxşı şeylərdən uzaq saxlamağa çalışır. Şeytanın vəsvəsəsi bunlardır. Beşinci səbəb, əziz qardaşlarım, insanın günaha və asiliyə yol verməsinin beşinci səbəbi, bəzi insanların Allahın rəhmətindən ümidlərini kəsməsidir. Və bunu özəlliklə yaşlı müsəlmanlara deyirəm. Yaşı qocalmış və bir çox günahlara zamanında yol vermiş müsəlmanlara deyirəm ki, Allahın rəhmətindən ümidinizi kəsməyin. Bəzi insanlara biz deyəndə ki, gəl tövbə etkinən, keçmiş günahlarından tövbə etkinən, qayıt dön Allaha, namaz qıl ginən, oruç tut ginən, Allah yolunda dur ginən. O deyir ki, ay vala, keçmiş dönəmdə mən o qədər günah etmişəm ki, o qədər pisliklər etmişəm ki, o qədər asiliklər etmişəm ki, Allah məni bağışlamaz. İndən sonra nə kömək var ki? Biz onlara deyirik ki, sən düz düşünmürsən. Çünki sən nə qədər asi olsan da, nə qədər günahkar olsan da, Allahın rəhməti sənin günahlarından üstündür. Allahın rəhməti sənin etdiyin günahlardan böyükdür. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur, قُلْ يَا عِبَادِيَ الَّذِينَ أَسْرَفُوا عَلَى أَنْفُسِهِمْ لَا تَقْنَتُوا مِنْ رَحْمَةِ اللَّهِ اِنَّهُ يَغْفِرُ الذُّنُوبَ جَمِيعًا اِنَّهُ هُوَ الْغَفُورُ الرَّحِيمِ De, ey Muhammed, sen insanlara de ki, ey kullarım, ey asi kullarım, Allah'ın rahmetinden ümidinizi kesmeyin. Allah'ın rahmetinden ümidinizi kesmeyin. Allah Teala bütün günahları bağışlayır. O rahmeden ve günahları bağışlayandır. Ona göre ey Müslüman, şeytanın vesvesesine, hilesine kazanarak hər hansı bir günahı etdikdən sonra Allah səni bağışlamayacağını düşünmə və ən qısa müddətdə dön Allaha və etdiyin günahlardan bağışlanmaq dilə. Allahın rəhmətinin
ve mağfiretinin ne kadar geniş olduğunu şüphesiz göreceksin. Altıncı sebep mühterem kardeşler, insanların günaha düşmeyinin altıncı sebebi, bazı insanların kaderle hüccet getirmeleridir. Kaderi hüccet getirmeleridir. Bazı insanlara deyirsen ki, kardeşim Allah'a asi olma, günah etme, bak bu günahlar senin hayatını darmadağın edir, haberin yoktur. Allah senden üz çevirmesine sebep olur. Allah senden yardımını kaldırır. Allah seni korumur. Ve hayatta neyi istiyorsan olsun, gel rahatlık tapa bilmirsen. Deyir ki, ben içki içirem, Allah istemese içki içmezem. Allah istemese zina etmezem. Allah istiyor, ben de onu edirem. Allah istediğini edirem. Bazen insanlar ettikleri günahlara kaderi delil getirirler. Kadere bahane edirler. Ama bu doğru değil. Çünkü hemen insanlara sen desen ki, imtihan günleri derslerini okuma, Allah yazıbsa keçeceksen, göreceksen ki itiraz edeyim. Hemen insan hastalanende desen ki, sen hasta, hekime gitme, evinde otur, inşallah kader yazıbsa sen sağlayacaksan, itiraz edeyim. Hemen insana desen ki, evinde otur, alver elime, pul kazanma, kaderde varsa senin evine un yağacak, şeker ve sok gelecek, yemek içmek hamısı kalkına gelecek, o insan derece düzgün değil. Ne için dünyavi meselelerde sebepten tuturlar, dini meselelerde ise kaderi hüccet getirirler? Ona göre aziz kardeşlerim, Allah yazıbsa ben düzelerim demek düzgün değil. Çünkü her şeyi Allah yarattığını bildiren, her şey kaderle olduğunu bildiren Rabbimiz ve bize emredip ki Allah'a itaat edin ve günahlardan uzak durun. Yedinci sebep kardeşler, bazı insanların günaha düşmeyin yedinci sebebi, bazı insanların Allah'ın rahmetine haddinden artık ümit beslemeleridir. Ümitli olmalarıdır. Allah'ın rahmetiyle gururlanmalıdır. Yani görürsen içki içir, sigaret çekir, oğurluk eləyir, banditliği eləyir vesaire kim işler görür, sen bunu çekindirende deyir ki Allah'ın rahmeti büyüktür. Allah'ın rahmeti büyüktür, Allah bağışlayacak. Buna, senin bu cür fikrine Allah-u Teala Kur'an-ı Kerim'de Hicr suresinde cevap verir. Allah Azze ve Celle buyurur, Nebbi ibadi enni enel gafurur rahim ve enne azabi huvel azabul alim. Ey Muhammed, sen kullarıma bildir ki benim rahmetim ve ben rahmetli ve bağışlayamam. Ve onu da bildir ki azabım çok ağırlı, acılıdır. Yani sen ey Müslüman, eğer günah etsen, Allah'ın azabıyla karşılaşacaksan, eğer Allah seni bağışlamasa. Ona göre, günah eden insanın tehlikeye, cehenneme girme tehlikesi olduğu için, ona göre insan, mümin, iki şey cem etmelidir. Hem Allah'ın rahmetine ümit beslemelidir, hem de Allah'ın azabından korkmalıdır. Allah Azze ve Celle'den güzel adlarıyla ve uca sifatlarıyla dileyelim ki bizleri ona karşı çıkmaktan korusun. Amin. Bizleri itaat kullarından etsin. Amin. Asi ve koyduğu hedleri aşmaktan Allah bizleri hifz eylesin. Amin. Allah Teala'dan dileyelim ki gönderdiği bu dinde bizleri sabit eylesin. Amin. Kalplerimizi doğru inanca bağlasın. Amin. Hayatta bir mümin olarak, bir Müslüman olarak yaşatsın ve huzuruna bir mümin olarak son kelimemizde de la ilahe illallah Muhammedun Resulullah kelimesini demeyi nasip eylesin. Amin. Ve akulu ma tesma'un. Ve estağfirullahil azim li ve lekum ve lisailil muslimine min kulli zemb. Festağfiruhu innehu huvel gafurur rahim. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. 8. sebep kardeşler, insanların günaha düşmesinin 8. sebebi, insanların uzun uzun arzulara kapanmasıdır. Ekser hallarda uzun arzular içinde yaşayan insanlar birçok hakikatlerden gafil kalırlar.
Ölümün gəlib onları aparacağı günü unuturlar. Ölmələri üçün xəstələnməkləri şərt görürlər. Və yaxud da ölüm gələcəyini qocalanda görürlər. Tövbə geciktirirlər. Salih əməlləri ömürlərin axırına saxlayırlar. Bunların hamısı uzun-uzun arzulardan irəli gəlir. Halbuki bu doğru deyil. Halbuki qardaşlar, bu doğru deyil. Çünki Rabbimiz Əzzə və Cəllə bizlərə ibrət olaraq göstərir ki, heç xəstələnmədən ölən insanlar var. Evindən çıxır, gedir, qayıdır. Evindən çıxır, dala qayıtmır. Yolda avariya düşür, qəzaya düşür, ölür. Yolda gedir, ürəyi dayanır. Körpə uşaq dünyaya gəlir, ölür. Bəzi insanlar yaşlanıb xəstəxanada ölür. Bu cür hər cür ölümün, ölüm mərhələsi bizə nəyi göstərir? Sən onlardan biri ola bilərsən. Bəs sən heç düşünmə ki, buradan qayıdıb evə sağ-salamat çata bilərsən. Heç düşünmə ki, aldığın nəfəsi təkrar ala bilərsən. Bu qəlb Allahın əlindədir. Rabbimiz Azza və Cəllə hər insana bir əcəl verir, bir fürsət verir. Sən düşünmə ki, qocalacaqsan. Ona görə sən hər dəqiqə Allahın huzuruna qovuşacağını düşün və ona görə davran bu dünyada. Yoxsa peşman olacaqsan. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur, o gün zalim insanlar özünə zülm edənlər, uzun arzulara qapanaraq, həqiqətləri unudan və günahlara yol verən insanlar, ölüm onları apardıqdan sonra peşmançılıqdan əllərini ağzına çalıb keynəyəcəklər ki, kəşk ki biz bu dünyada olarkən Allah Azza və Cəlləni unudub pisliklərə qapanmayaydıq. Amma Allah Teala Quranda buyurur ki, onlara o peşmançılıq qiyamət günü fayda verməyəcək. Çünki bu dünya əməl tarlasıdır. Sən bu dünyada nəyi əkəcəksənsə, nəyi edəcəksənsə, onun mükafatını ahirətdə götürəcəksən. Ölüm həqiqətdir, qardaşlar. 10 ildə yaşasan, 100 ildə yaşasan, sonun dönüşü Allahadır. Varlı da olsan, kasıb da olsan, dönüşün Allahadır. Xəstə də olsan, sağlam da olsan, dönüşün Allahadır. Güclü də olsan, zəif də olsan, dönüş Allahadır. Vəzifən də olsa, vəzifəsiz də olsan, dönüş Allahadır. İnna ileyna iyabahum, thumma inna aleyna hisabahum. Onların son dönüşü bizlərədir, onların hesabını da biz verəcəyik. La yugadiru saghiratan və la kabiratan illa ahsaha və vəcədu mə amilu hadiran və la yadlimu rabbuka ahada. Kəhf surəsi. Onlar etdikləri hər kiçik əməllərdən və böyük əməllərdən hesaba çəkiləcəklər. Rəbbim heç bir quluna zülm eləməyəcək. Sən ey insan özün özünə zülm eləyəcəksən. Allah Azza və Cəllə bizlərə peyğəmbərlər göndərir. Quran kitablar nazil eləyib ki, onun əsasında biz həyatımızı düzənləyək. Hətta Allahın huzuruna döndüyümüz zaman peşmançılıqdan əllərimizi çeynəməyək. O gün bizlərə fürsət bir daha verilməyəcək. Həyat müxtəlifdir, qardaşlar. Bu insanın yaşadığı 5 mərhələ həyat var. Bunu unutmayın. Bu 5 mərhələni bilmək sizlər doğruları öyrənmənizə səbəb olacaq. Birincisi ruhlar aləmi var. Ruhlar aləmi. Bugün bizim ondan xəbərimiz yoxdur. Bunu Allah Teala bizə bildirir ki, sizin öncədən ruhlar aləmində yaşayırdınız. Bizim ruhlarımızın dünyaya gəlməzdən olduğu yer var idi. Həmin bu ruhlar aləmində olduğumuz günü ölüm mələyi canımızı alıb ruhumuzu apardığı gün bunu biləcək. İkinci həyat tərzi ana qarnındadır, ana bətnində. Heç birimiz torpaqdan birbaşa çıxmamışıq. Heç birimiz göydən enməmişik. Ana bətnindən gəlmişik hamımız dünyaya. Kimsə aramızda burada. Ana bətnində 9 ay yaşadığı 9 ay yaşadığı günün içində heç bir gününü xatırlayır necə keçir? Heç kəs xatırlamır ki, ana bətnində 9 ayda hansı gün necə keçirdi həmin günü. Çünki o da bir aləmdir, qardaşlar. O da bir mühitdir. Amma biz onu hamımız yaşamışıq, inkar eləyə bilmirik. Baxmayaraq ki, az qalır ki, insan inkar eləsin ki, yox, mən ana qarnında heç yaşamamışam. Ana qarnında sən suyun içində yaşamışsan, qəlbin döyünüb, amma tənəffüsün olmayıb. Sənin Allah Teala inkişafını edib ana bətnində qulaqların, gözün, burnun, ayağın, əlin və sən heç şuurun olmadan həyatını qorumaq üçün səni Allah Teala ananın döşünə yönəldib ki, həyatını oradakı südlə qoruyasan. Bu ilhamı kim verir sənə? Kim bu düzəmi, bu sistemi qurub? Rabbimiz Allah Azza və Cəllə. İkinci həyat sən ana bətnində yaşayırsan. O da müxtəlif bir aləmdir.
Bu dünyadan farklıdır. Üçüncü alem yaşadığımız bu dünyadır kardeşler. Gelirdik bu dünyaya 10 gün, 10 yıl, 20 yıl, 30 yıl, 50 yıl, 60, 70. Yani bir merhale yaşayırız. Sonra dördüncü aleme gelirik. O da qəbir hayatıdır. Qəbir hayatı ona berzah alemi deyirlər İslam termininde, İslam anlayışında. Qəbir alemi. Bəzi insanlar elə bilir ki, öldünsə, sənin son hayatın, əbədiyyatın qəbirdədir. Bəs salam bununla her şey bitir. Sənin sadece ruhun yaşayır. Bu doğru inanç değil. Qəbir alemi alemlerden, bu beş alemden biridir. Sonra beşinci alem nedir kardeşler? O son olacak. Bütün insanlar, Allah Teala kıyamet günü, kopardığı gün, yeryüzünde olan bütün canlılar sona yetecek. Ve sonra tekrar Rabbimiz emredecek ki, Adem Aleyhisselam'dan kıyamet günü kim son gelen insan, hamısı tekrar dirilsinler. Hamısı tekrar dünyaya gelsinler. Fərqi yoxdur, insan bombada partlamış ola bilər. İnsan yanıb kül olmuş ola bilər. İnsan heyvanlar tərəfindən yeyilmiş ola bilər. İnsan qəbrə dəfn olunmuş ola bilər. Fərqi yoxdur. Allah insanın bel sümüğünün onurqasında son bir dənə son sümük var. Hər kəsdə var. Bel onurqasının sonu. Onu kisladanın içinə salsan da ərimir. Onu ən isti ateşin içinə atsan da o ərimir. Allah Azza ve Celle bütün insanları həmin onurqa sümüğündən təkrar yaradacaq. Qəbirlər, yerlər partlayacaq, dağılacaq. İnsanlar yerdən öz bədənləriylə təkrar diriləcək. Və o gün məhşər meydanına toplanacaqlar. O gün sorğu-sual olacaq. O gün hesab olacaq. 50 min il insanlar orada sorğu-suala çəkiləcək. Son mənzil ya cənnətə gediləcək, ya cəhənnəmə. İnsanlar öz bədənləriylə, öz şuurlarıyla, öz ağıllarıyla, öz dərləriylə girəcəklər. Cənnətə də, cəhənnəmdə də o aləm xulud aləmi olacaq. Nə ölüm var, nə xəstəlik var. Cənnətə girən əbədi yaşayacaq, cəhənnəmə girən də orada əbədi qalacaq. 9-cu səbəb qardaşlar, insanları günahlara salan dünyanı kör-körənə sevmək, dünyanın köləsi olmaq, dünyanı əldə etməklə sevinmək, onu itirməklə kədərlənmək. Allah Azza və Cəllə Qur'an-ı Kerimdə buyurur: "وَمَا الْحَيَاةُ الدُّنْيَا إِلَّا مَتَاعُ الْغُرُورِ." Dünya hayatı bir aldatıcı eğlenceden başka bir şey değil. Sizleri unutturan, gaflete salan oyun oyuncaktan başka bir şey değil. 10. sebep aziz kardeşlerim, insanı haktan uzaklaştıran, insanların günahlara düşmesine sebep olan bir insan öz nefsini özüne hakim tutmasıdır. Bu da şeriatta ittiba'ül hava deyirler. İnsan öz isteklerine uymasıdır. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, üç şey var ki insanları o helak edir. Onlardan biri de insan öz isteklerinin peşinde gitmesidir. Öz isteklerini şeriyete teslim etmemesidir. Allah Azze ve Celle Kur'an-ı Kerim'de buyurur: "İnnen nefse le emmâratun bissû." Hakikaten insanın nefsi insanı ancak pisliklere çağırır. İsteyirsen ki namaz kılasan, nefsin deyir ki, sen namaz kılmağı bacarmazsan çetin şeydir. Kocalanda kılarsan, istəyirsən ki doğru müsəlman olasan, içki içməyəsən, sigaret çəkməyəsən, yalan danışmayasan, oğurluq etməyəsən, pis işlər görməyəsən, nəfsin sana deyir ki, sən bularsız yaşaya bilməzsən. Sən istəyirsən ki məscidə gələsən, nəfsin deyir ki, məscidə getməyən sənə ayıbdır deyərlər, sənə molla deyərlər, sənə bunu deyərlər. Həmişə nəfsin harda pisliklər var səni oraya yönəldir. Amma insan doğru dürüst düşünsə, öz nəfsini tabi olmayaraq şəriətə fikir versə, onda o zaman insan nəinki özü öz nəfsinin qabağında diz çökər, öz nəfsini şəriətin qabağında diz çökdürər. Allah Azza ve Celle bizə iştifad edilsin. Allah Azza ve Celle'dən diləyirəm ki bizləri islah eləsin. Qəlbimizi iman, təqva ilə, həqiqətlə doldursun. Allah Azza ve Celle'dən diləyirəm ki bizləri, övlatlarımızı, zövcələrimizi, valideynlərimizi və bütün müsəlmanları haqdan ayırmasın. Bizlərə haqqı haqq olaraq göstərsin, ondan möhkəm yapışmağı nəsib eləsin. Batili batil olaraq göstərsin, ondan uzaqlaşmağı nəsib eləsin. Gətirdiyi şəriəti ürəyimizdə və gözümüzdə Allahdan dilərim ki, nur eləsin. Bizləri, zürriyyətlərimizi, ailələrimizi, valideynlərimizi və bütün müsəlmanları şirkdən, küfürdən, bidətdən və bütün Allahın qəzəbinə düçar edici şeylərdən Allah təala xilas eləsin. Sallallahu əleyhi və səlləm və barik alə nəbiyinə Muhammed və alə alihi və səhbihi əcməin.